Yəqin ki, sevdiyiniz məkanlarda kokteyllərin tərkibində tez-tez infuse sözünə rast gəlirsiniz. Bəs infuse nədir? Biz dilin ortasında ofisiantdan soruşmayın. Biz deyək sizə. Yo, man. İngiliscədən gələn infuse sözü dilimizdə dəmləmək və ya nüfuz etmək mənalarında tərcümə olunur. Səbəb odur ki, infüzlar bitki komponentinin dad, rəng, ətir kimi bütün kimyəvi xüsusiyyətlərini nüfuz etdiyi mayeyə verməsi yolu ilə əldə edilir. Infuse təkcə alkoqol və spirtlə deyil, su və yağla da ola bilər. Hazır doymuş mayeni almaq bitki mənşəli məhsulun özündən və nüfuz vaxtından asılıdır. Əgər son illərin ən dəbli trendi zero waste, yəni tullantısız istehsaldan danışırıqsa, infuzlar həm məhsulların tullantıdan xilasında, həm də barın qənaətində əvəzsiz rol oynayır. Məsələn, ən sadə misal, siz portağalın şirəsini çəkdikdən sonra onun qabığını tullamaq əvəzinə infuzda istifadə edə bilərsiniz. Infuz günümüzdə ən çox qurudulmuş otlar, çay, gilə meyvə, çiçəklər və sitrus meyvələrinin qabığı ilə hazırlanır. Cin, vodka, bourbon və rom ən çox infuz olunan içkilərdir. Hər içkinin yaxşı adaptasiya olduğu bitki mənşəli maddələr kateqoriyası var. Məsələn, cin və bourbon, çay, kofe və sitrus meyvələri ilə əla dəmlənir. Və yaxud aperoldakı acılığı moruq və böyürtkən kimi şirin komponentlərlə infuz edib balanslaşdıra bilərsiniz. İnternetdən çox maraqlı kombinasiyalar tapa bilsəz də, özünüz təcrübələr etməkdən qorxmayın. İnfuzlarla istənilən klassik kokteylə əla toxunuşlar etmək olur. Adi içməli suyu belə limon, xiyar və ya nanə ilə qonaqlarınız üçün infuz edə bilərsiniz. Bu sizin üçün qəpik quruşa başa gəlsə də, qonaqlarınız üçün yeni təcrübə, yadda qalan təəssürata çevrilə bilər. Bir də unutmadan, əgər həmişə içmək istəyirsinizsə, ağızla için.